Herkese salam. Uzun bir müddət video çəkməmişdim qızlar. İndi yenidən başlayırıq. Deməli, bu günləri istifadə etdiyim kosmetikalar haqqında məlumat verəcəm sizə. Bir də ən çox istifadə etdiyim məhsullar haqqında görürsüz. Ümumiyyətlə, nə istifadə edirəm, hamısı buradadır. Ətirlər haqqında sizə məlumat vermişdim. Qabı üstbəüz Fabrikdən götürmüşdüm. Hərəsi ayrı-ayrı qiyməti idi. Əvvəl üstünə qoyurdum, istifadə edirdim. Amma indi belə rahatdır mənə ətirləri daha yaxşı görmək üçün. Ayrı-ayrı da istifadə edirəm. Uzun müddət video çəkməməmin səbəbi əllərim idi qızlar. Əllərim dəhşət formada quruyub, çatlayıb. Bilmirəm, görürsüz ya yox. Hələ bu bir aydır qulluq olunmuş formasıdır. Bilmirəm niyə, amma qışda belə olur. Nəysə, Miss Jordani yenidən trenddədir. Payız gəldi və Miss Jordani də gəldi. Payız qış ayları üçün ən ideal ətirlərdən biridir. Bir çox istifadə müddəti bitmiş məhsullar var qızlar. Bilmirəm, onları sizə çəkim göstərim, necə görünür və yaxud nədən bilmək olar ki, istifadə müddəti bitib. Onlardan biri də bu Divine-dir. Əgər sizə maraqlıdırsa, kommentlərdə yazın, zəhmət olmasa, onlar haqqında da məlumat verəcəm sizə. Divan axırıdır. Çox heyflər olsun ki, bunun istehsalı dayandı. Qablaşdırması indi başqadır. Və parfüm suyudur, elə almaq olar. Avondan, deyəcəklər qızlar ki, Arflemin adını çəkmədi. Keçən dəfə dava düşmüşdü kommentlərdə deyim. Arflem firmasının adı Miss Jordan və Divin. Bu Divin artıq satışdan çıxarılıb. Başqası var. Avondan Yeva ətri. Yeva adını oxumayayım. Çox şüman ki, səhv oxuyacağım. Avonları bura qoyum. Sonra bu da Avondur. Today, Tomorrow, Always, This Love seriyasıdır. Maraqlı ətirdir. Gördüyünüz kimi istifadə edirəm. Hamısını. Sonra Arflemlə bu. Juice ətridir. Bu juice jadeydir. Səhv eləmirəmsə, yaşıl olandı. Bu da çox qəşəngdir. Gündəlik istifadə etmək üçün. Fabrikin Valkyria ətrini dediyim kimi kişi ətrinə bənzətdiyimə görə bunu uşaqlarım istifadə edir. Biraz qalıb artıq. Amma qalıcılıq çox qəşəngdir deyim. Sonra bir də Avon'un Lock Limitless bu mavi olandı. Bu da qəşəngdir. Azacıq istifadə eləmişəm. Heç pul verməyinə dəyməyən məhsullardan biri bu Avon'un Tropic Putrescue nədir bilmirəm. Çox bərbad qoxusu var deyim. Bunun içinə hətta mən Divine Miss Jordani çox probniklər, bir 20-yə yaxın probnik də tökdüm, düzəlmədi. Heç almağınızı məsləhət görmürəm. Bunu sizə göstərməsini saxlamışdım. Çox güman ki, ziblə gedəcək. Və bu da Avon'dan Little Black Dress'in bədən üçün spreydir. İstifadə eləmişəm. Bu çox qəşəngdir. Qabın içində nələr var? Bruşteriyalarım var qızlar. Sizə maraqlısa bruşteriyaları çəkmək. Onda kommentlərdə yazın. Çoxluq təşkil eləsə, onda bruşteriyalar haqqında da məlumat videosu çəkəcəm sizə. Bunu yığışdırım. Burada nələr var? Deməli, istifadə müddəti bitmiş məhsullardan biri də çox heyflər olsun ki, Norveçin üstün olan essensiyasıdır. Əgər dediyim kimi sizə maraqlıdırsa, necə bilirəm bunun vaxtı çıxıb, istifadə müddəti bitib, istifadə etmək qəti qadağandır. Kommentlərdə yazın, onlar haqqında da məlumat verəcəm. Deməli, bunun kosmetikanın içində məlumat verəcəm. Qızlar, Nivea dediyim kimi artıq üçüncü, dördüncü məhsullardır ki, istifadə edirəm antiperspirantları. Bu bitib, bunun qoxusu daha yaxşı idi deyim. Bunu yeni almışam. Fərqləri var. Elə bilirdim yoxdur, amma var imiş. Bunun qoxusu fərqlənir. Mən elə bildim, eynidir mağazada götürəndə, amma gətirəndə başa düşdüm ki, qoxular fərqlənir. Üstünün yazısı da fərqlənirmiş. Sonra Avon'un Kia məhsullarıdır. İstifadə etdiyim əl kremləri. Bu çox quru dərlər üçündür. Həqiqətən yaxşıdır. Amma mənim dərimi bu vaxtlar heç bir krem qurtarmır. Yəni bu kremin heç bir günahı yoxdur. Amma çox qəşəngdir. Onda deyim, qoxusu da gözəldir.
Biri də var idi, bildiyiniz kimi məndə böyük olan, göstərəcəm, bu avokado olan. Bunu ən çox uşaqların masajında istifadə elədim, artıq bitir, biraz qalıb. Sonra burada probniklərdir, dırnaq üçün olan vasitələrdir. Burada oğlumun mənə məktubudur. Sonra eynəyim üçün, bildiyiniz kimi mən gündəlik eynək istifadə edirəm, yaxın uzağı görmək üçün, onun üçün təmizləyici dəsmaldır. Probniklərdir, hərdən baxıram maraqlı olmaq üçün. Ən çox istifadə etdiyim balzam Faberlikindir, dodaq balzamı. Rəngsizdir, onu da deyim, rozvu olmağına baxmayın, rəngsizdir. Gözəl qoxusu var. Ən çox istifadə etdiyim pomadalar bunlardır qızlar. Faberlikin, bilmirəm hansı seriyasıdır bu. İkisini də göstərəcəm rəngini sizə. Deməli, bu budur. Bu biraz tünddür, bilməyəm, görürsünüz ya yox rənglərini. Bu da budur. Bu daha çox xoşuma gəlir qış aylarında, amma yay üçün obusu daha qəşəng idi. Batırdım hər yeri. Belə. Bunu da qoyum kənara. Qızlar, bunları göstərmək istəyirəm sizə. Yəqin ki, Arflendə işləyənlərin artıq yadına düşdü bu hansı qabdır. Süd və bal seriyasından olan kremin qabıdır. Belə düzəlmişəm. Heyifdir, qabları da atmayın, pul veririk. Və keçirik əsas məsələ, kosmetika. Deməli, ən çox istifadə etdiyim məhsullardan biri qaş üçün olan bu tenlərdir, Arflemindir. Qızda hərdən yadımdan çıxır firmaların adını çəkmək, üzürü sayın. Bu ən çox istifadə etdiyim rəngdir. Çox qəşəyində doldurur qaşı. Sonra tenlərdən bu Faberlikindir. Başdan mən bu tenlə nəsə alındıra bilmirdim, amma indi çox xoşuma gəlir. Düzdür, qiymətinə dəyməz. Qiyməti 44 manat idi katalog qiyməti ilə, amma yaxşı tendir. Yəni, o keyfiyyətdə daha ucuzunda tapmaq olar. Bu, sroku keçmiş məhsullar sırasındadır. Həmçinin bu da. Bu, Arflemindir. Bu, Faberlikindir. Prolixir seriyası çıxarıldı artıq kataloqdan. Burada ən çox istifadə etdiklərimi göstərəcəm. Deməli, turşdur. Arflemin 2XL. Sonra bir də bu qələmlər. 2 dənə olmalıdır. Hətta 3 dənədir. Bir səfirəm, ikisi eynidir. Dediyim kimi, ikisi eynidir. Biri təzə idi, biri işlənmiş. Ona görə təzəni çıxartdım qızlar. Göstərəcəm indi. Bunlar mənim ən çox sevdiyim. Amma qırılan karandaşlardır. Onu da deyim, tez qırılır. Ehtiyatla istifadə etmək lazımdır. Barkodlarını göstərəm ki, kiməsə maraqlıdırsa almaq alsın. Bu amma qara olandır. Bunu heç istifadə eləməmişəm. Baxın. Ehtiyatla istifadə eləmək lazımdır. Çox gözəldir, çox qənaətlidir. Qırmasaz. Bu da qaradır. Səhv eləməmsə, yeni kataloqda bunlar endirimdə olacaqlar. Qızlar, demək olar ki, bunlardan başqa heç nə istifadə etmirəm. Bu da sıraqı çıxmış məhsullar arasına gedəcək. Və aşağısında nə var? Lan, heç birindən demək olar ki, istifadə eləməmişəm. Çünki uzağı məktəbə gedib gəlirəm. Yəni, toy düyün heç nə yoxdur. Ona görə də bu qədər istifadə edirdim. Bugünlük bu qədər qızlar. Sizə maraqlı olan mövzu haqqında kommentlərə yazın zəhmət olmasa. Mən oradan seçib hansılar çoxluq təşkil eləsə, o haqda məlumat videosu çəkəcəm. Hələlik.